Bismillah. Taleyin oyunu bu bürclər üçün sevgi qapını döyür. Taleyin oyunu bu bürclər üçün sevgi qapını döyür. Kimlərdir? Hazır ol, çünki ulduzlar bəzi bürclər üçün hisslərin ən dərinini oyadır. Bu dəfə təsadüf deyil, bu taleyin planıdır. Buğa, uzun müddətdir səssiz qalan ürəyin indi oyanır. Gözləmədiyin anda biri həyatına daxil olacaq. Bu sevgi sakit başlayacaq, amma dərin və uzun ömürlü olacaq. Xərçəng, sənin üçün keçmiş qapını döyə bilər, amma bu dəfə hər şey fərqli olacaq. Ya yarım qalan sevgi tamamlanacaq, ya da yeni bir sənə əsl sevgini öyrədəcək. Tərəzi, romantika sənin həyatında partlayış edəcək. Gözəlliyin və cazibən diqqət mərkəzindədir. Seçim etməli olacaqsan. Ürəyin yoxsa ağlın? Əqrəb, sənin üçün sevgi sadəcə hiss deyil, taledir. Bu günlərdə qarşılaşacağın insan həyatını dəyişə bilər. Amma ehtiyatlı ol. Bu sevgi də ya səni yüksəldəcək, ya da sınağa çəkəcək. Balıq, sən artıq hiss etmisən. Sevgi yaxınlaşır. Ruhunu anlayan biri ilə yolların kəsişəcək. Bu əlaqə səni dəyişəcək və daxili dünyanı işıqlandıracaq. Nəticə, bu bürclər üçün sevgi təsadüfi deyil, qaçılmazdır. Ulduzlar deyir ki, ürəyini bağlama, çünki taleyin sənə sürprizi var.